Mərkəzi İcra Hakimiyyəti orqanlarının və digər idarəetmə qurumlarının rəhbərlərinin 2024-cü ilin sentyabr ayında şəhər və rayonlarda vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov Şirvan şəhərində vətəndaşları qəbul edib. Qəbuldan əvvəl Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov və Şirvan şəhər İcra Hakimiyyətinin başçısı İlqar Abbasov ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək, abidə önünə gül dəstələri düzərək Ulu Öndərin əziz xatirəsinə ehtiramlarını bildiriblər. Daha sonra Şirvan şəhəri Gənclər Evində keçirilən qəbulda Şirvan şəhəri və Hacı Qabul rayon sakinlərinin müraciət və şikayətləri dinlənilib. Qəbul zamanı müraciətlər əsasən avtomobil yollarının təmir və bərpası, yenidən qurulması, işə qəbul və digər məsələlərlə bağlı olub. Qəbulda hər bir vətəndaşın müraciəti dinlənilərək, şikayətlərin qısa müddətdə araşdırılaraq zəruri tədbirlərin görülməsi barədə aidiyyəti struktur bölmələrinin rəhbərlərinə tapşırıqlar verilib. Vətəndaşlar tərəfindən qaldırılan məsələlərin bir qismi yerində həll olunub, araşdırılmasına ehtiyac olan müraciətlər isə nəzarətə götürülüb. Sakinlər bölgələrdə vətəndaşların qəbulu və müraciətlərinə baxılması üçün rahat və əlverişli şərait yaradılmasından razılıqlarını dilə gətirərək, göstərilən diqqət və qayğıya görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Təşəkkür eləmək istəyirdim mən. Küçəmiz asfaltlandığına görə, asfalt örtüyü vurulduğuna görə, kənd evləri masivində yeni yaşayış masivi idi. Uşaqlar məktəbə gedərkən ayaqları palçığa batırdı. Biz məcbur olurduq gəlib götürüb öz avtomobilimizlə aparırdıq. Yəni bu da bizim işə gecikməyimizə səbəb olurdu. Asfalt örtüyü olandan sonra marşrut xəttləri çəkildi və marşrut işləməyə başladı. Uşaqlar sərbəst gedib gələ bilir və bunun üçün də bir vətəndaş olaraq özümə borc bildim ki, gəlib sədrə təşəkkür edəyəm. Müraciətim bununla bağlı idi ki, Horadiz-Bakı yolunun, deməli Şirvan şəhər ərazisindən keçən hissəsində körpü var. Körpünün üstündə həqiqətən də işıqlanma qurulub, dirəklər qurulub, amma təəssüflər olsun ki, bugünkü gün onlar işıqlandırılmır. Çox sağ olsun Salih müəllimin qəbulunda olduq. Allah canı sağ eləsin, səmimi qəbul elədi və bir həftə ərzində işıqlanmağa bizə söz verdi. Biz minnətdarıq həm Salih müəllimlə, həm də cənab prezidentimizdən ki, bu boyda quruculuq işləri görür. Şəxsən mən Şirvan şəhər sakinləri adından, şəhid ailələri adından, ona Qarabağ iştirakçıları adından təşəkkür edirəm.